Əgər Fransa Ukraynaya hərbi qüvvə göndərsə, o zaman həmin qüvvə Rusiya ordusunun hədəfinə çevriləcək. Bunu Rusiya Xarici İşlər Nazirliyinin nümayəndəsi Maria Zaxarova deyib. Onun sözlərinə görə, Fransa Prezidenti Emmanuel Macronun müharibə bəyanatları təkcə Avropa İttifaqı və NATO daxilində deyil, Fransa vətəndaşları arasında da parçalanmalar yaradır. Əgər fransızlar münaqişə zonasında peyda olsalar, o zaman onların Rusiya silahlı qüvvələrinin hədəfinə çevrilməsi qaçılmaz olacaq. Fransa vətəndaşları Macronun strateji qeyri-müəyyənliyini anlamırlar, onun nə demək istədiyini bilmirlər. Lakin onlar bu ritorikanın təhlükəli və aqresiv olduğunu və fransızların özünü girova, indi isə qurbana çevirdiyini bilirlər.